Bana erişte de. Birazdan. Erişte. Birazdan. O deyirlər ki, bizim evdə çox erişte yiyənə deyirlər ki, əlin qalsın işte. Ay, evimizde erişte pişirilir ma. Niye ki? Alo, bana neye ne gerek? Aşbaz olmak istiyorsun. Hiç menden de aşbaz olar. Ben ancak çekiliş edeyim, bestir. Olar olar, ne olur ki? Hanende olmak istiyorsan? Hiç menden hanende olar. Olar. Siz qeyd elədik, erişte pişirdik. Evet. Ve erişteye evvelce yani xəmirleri kəsirik biraz. Yani mamamdan öğrendiklerini deyirəm. Biraz quyruq təpiyir, özünə gəlir, quruyur. Yani bu müddətdə soğancı necə edirik? Soğanı doğruyuruq, yağ tökürük, soğancı edirik, su tökürük, qaynayır, sarı köydə əlavə eləsək, laf yaxşı olur. Sonra ərişdə? Ərişdə, maş lobyanı qaynadırıq, pişiririk əvvəldən, onu da əlavə edirik onun içində. Yani qışın ən gözəl yeməyi? Pişənə də yaxın əvvəli köydürük. Əvvəli necə? Yumuşam, tertemiz, koyursam biraz ıslanır, yumuşalır. Pişende de yakın onu çekirsen, əlavə edirsen, yaxşı olur. Çok Mama, güzel yemek olur. Başlayalım onda tam sürətlə işe. Leman, əvvəli aldın? Ha, internetten sipariş vermiştim. Pul verirsen? Ha, kartla özdə. Heç artistin de pulunu əvvəlcədən verərlər. Pullarını da qabaqçadan vermişəm. Necə? Heç artistə qabaqca pul verərlər, başıma soğu deyib. Başlayalım, sən soğanı elə. Mən də kündələri yayım, kəsim. Və başlayalım, başlayalım. Bu əvvəliyin, yəni bu unu yaya bilərsiniz, narahat olmayın. Mən sizə deməliyəm ki, mən mətbəxin ustasıyam, çoxdan bu işin aşıqıyam. Buyurun. Mən sizə deməliyəm ki, öz fəaliyyət işinin ustasıyam. Çoxdan bu işin aşıqıyam. Ay mama, bu nə cür lavaşdı? Bəyənmədin? Xeyr. Yoldaşlar, əziz və möhtərəm yoldaşlar. Əgər içərinizdə lavaş yayan, kəsən varsa, təcili surətdə bizə gəlsin. Yoldaşlar, əziz və möhtərəm yoldaşlar. Əgər içərinizdə oxuyan, oynayan və yaxud bir şey çalmağı bacaran varsa, təcili surətdə sahil küçəsindəki kluba gəlsin. Rica olunur. Aziz yoldaşlar. Ne kaşengsen, ne güzelsen, bu akşam sene. Leman, bak, bu cür yaymışsan. Beğenmirsen, gel özün yay. Gel. Ay mama, başka iş görürüm, görmürsen, özün et. Şimdi ben ne edeyim? Mente, kontrabasta. Piyanina da kim çalacak? Rıza.
Hanı Rıza, Mühemmet, Hanı Rıza! Ahtarı değiller akrabaçların dalınca gidin. Rıza kimin kohumun başına taş düşeydi. Ha, ha! Kesin salis, çalır. Nece? Ben tek. Kontrabasta. He! Kezi şehir mehriban diyar, sinen de boyatıp oldum bəxtiyar. Gözüm partladı. Bu lap min bir gecə nağılı idi. Bilirsən? O nedir? Başıma xeyir. Deyəsən Yusuf partladı. Heç itirmişəm ki, tapam. Buyur. Rıza, yaxşı bir oxuyan tapa bilərsən. İtirmişəm ki, tapı. Bu bilirəm, qab-qacaq əcəmiyə, baxın. Yəni, hər bir xanım rahat əriştə kəsə biləcək bir əriştə kəsəndir. Baxın, baxın, həmən bitdi. Həm ölçüləri eyni, həm rahat kəsir. Baxın, bu. Nə gözəl. Şərəfim, şöhrətim, tükənməz dövlətim, əzizim sən gözəl Bakı. Ay mama, sən doğrudan yaxşı aşbasın ha. Bəli, bəli, onu da bacarıram. Həm qazıram, həm də mantar səyirəm. Yo, burada. Burada da həm yayıram, həm də kəsirəm. Bağışlayın yoldaş oynayanlar, sizə bir sualım var. Buyurun. Siz gene ki kazmacısınız. Bu ne sözdür elbette. Ben kazırım. Bu ise kazmır. Bu montajlıyır. Montaj edir. Onu da bacarırım. Bəli. Sen benim söhbetim, şerefim, şöhretim. Bunun uzunluğu ne kadar olmalıydı? Mama uzunluğu ne kadar olmalıydı? Uzunluğu 5 santim, 6 santim olmalıydı. 5 metre? Yok, 5. Yok, 10 metre. Yok, ne olmuş? Siz kazdığınız akrıncı kuyunun derinliği ne kadar idi? Ben kazdığım? Beli. 10 metreydi. Neçe? 5 metre. Benim size daha sualım yoktur. Benim size daha sözüm yoktur. Şimdi bizim lobyamız maşrum aldı. Şif hazır kaldı. Şimdi ben bundan çekeceğim. Soğanın üstüne. Soğanın üstüne. Dağıtı laf yaxşı olacak. Eyvallah. Ay mama, öz fəaliyyətiniz elə bundan ibarətdir. Yox, canım. Seyir babacıları hələ öz məharətini göstərəcəklər. Öz fəaliyyətiniz elə bundan ibarətdir. Yox, canım. Hələ proqram davam edir. Qulubun fualları, Hüseyin obacıları bu saat öz məharətlərini göstərəcəklər. İndidən ama iştahım açıldı. Bunu belə açdıqca... Bak beni. Yapışmasın. Bala gözü sen kaşay sen kaşay. Hasretin kalbimi yandırır ay meler. Şimdi biz 5 günde gittik de. Şimdi bu 5 gündeni biz bugün bir gündesini pişireceğiz. Kalan 4 gündeni ise kesip qurudub, bax belə, süfrənin üstünə sərib qurudub, əriştə aşıb şirəcəm. Dərdindən heyva təy saraldım, gəlmənə. Əvvəllər, bax belə edirdilər. İp asırdılar nənələrimiz. İpin üstündən, bax belə, əriştələri sərirdilər, qurudurdular. İndi mən də, bəlkə ip asırdım, yuxarıdan mansırdım, ip asacağım, belə qurudam. Baxın, uçsuz bucaqsız. Görüş biri yaxşı, baxın, saçaq saçaq. Görürsünüz.
Ne olur bay mama, niye kaş kabağını sallamsan? Ya bundan artık ne olacak? Senin bu azize bazın lehtiz, ev işleri karıştırır. Size ne olmuştur ki? Bundan artık ne olabilir ki? Biz mühkem dalaşmışık. Hı? Ha Mitya, senin bu azizce kızın bugün Profesör Recepov'u soymuştur. Nece? Ha? Yoldaşlarıyla profesörün bağından oğurluk edip. Ben azize kaşıyam ama diseydim. Sen buradasın ha? Senin bu hareketlerini datana diyeceğim. Bırakın onu Teymur Aliyeviç. Bırakın onu. Sen de buradasın Saşa. Senin bu hareketlerini atana diyeceğim. Ay mama, vallahi hiç başa düşebilmirim ki. Bizim bu pişirdiğimiz erişte Resul'un niye hoşuna gelmir? Biz ne yiyebiliriz ay mama? Ben de deyirəm ki, kızlarımsız. Sizi mətbəxmə işə götürdüm. Buyurdum elədikləriniz. Neysə, işlərimizə bakacaklar. Budur. İşləri gücləri qutarıb, niyə bakacaklar? Niyə bakacaklar, yox. Nəyə bakacaklar? Bəli, yaman yerdə axşamladıq. Bugün akşam? Yaxşı, sabah, ey sabah! Ne var? Ne var? Vallahi hiç başa düşebilmirəm ki, niye bizim kulübümüz cemaatin hoşuna gelmir? Biz ne eləyə bilərik, ağa bala? Hiç utanırsınız. Gedim qohum akrabadır. Bədəyağda dadıma çatarlar. Buna göre de ben sizi öz kulübüme işe götürdüm. Kimi işten götürürler? Seni. Beni? Ha. Ve seni? Aldı yar. Niye Latif yaxşı bacarır? Niye Latif şey? Bakın, bakın. Hele balaca kızım deli yani. Niye Latif şey yapma? Görün indi büyük kızım deli. Ama diye bir şeydi ama diye eğitim buna. Bak özü yar. Ya görüm alarsın ya. Ay sağ ol. Ay sağ ol. Bir gezen bahçada o seher. Evveli koydun suya, yumuşasın da böyle rengi çıksın, tökeceğim, sıkacağım çünkü onda pis olur. Tertemiz 2-3 defa yuvandan sonra tökeceğim kazanı. Erişten tökeceğim sonra, en ahırda. Bu da bunun evveli bıraktım. İsti suyunu bəh-bəh yumuşam ki, yumuşasın. Əvvəliyini çox tökürük biz, özü də çox xırda doğramağı sevmirik. Belə. Rəsul gözəl bana, gör nənən sənə gözəl yemək pişir, ərişdə, qış yeməyə də əsəl. Gəzir işdə tökün, bak keyfiyyəti dadlı olsun. Qəşək bak, ye, dadına bak. Deyir ki, Bibi Yusuf'u sevir, Yusuf da Bibi'ni sevir. Nene, burada da nene Rəsul sevir. Rəsul da nene'ni sevir. Bibi Yusuf'u sevir mi? Bəli, elədir ki var, Bibi Yusuf'u sevir. Yəqin ki Yusuf da Bibi'ni sevir. Bəli, Yusuf da Bibi'ni sevir. Rəsul necə yeməkdir, necə dadı? Super, əla, şokolad, çivi. Nuş olsun. Nuş olsun, ay Rəsul. Şokolad, çivi. Çok güzel yemek olub. Nənəmin əllərinə sağlıq. Elə güzel yemek olub, elə güzel yemek olub. Mən bundan 5 qab yemek istəyirəm. 5 nədir? 100 qab yemek istəyirəm.